Azərbaycan Respublikası Prezidentinin məhkum edilmiş bir sıra şəxslərin əfv olunması haqqında 2017-ci il 16 mart tarixli sərəncamına adı düşən şəxsin əvəzinə başqa şəxsin azad edilməsi barədə məlumat yayılıb. Belə ki, sonuncu əfv sərəncamına əsasən buraxılmalı olan Mahmudov Elvin Bəxtiyaroğlunun əvəzinə Mahmudov Elvin Habil oğlu azadlığa çıxıb. Bu barədə məlumatı Elvin Bəxtiyaroğlu Mahmudovun anası Bənövşə Mustafayeva Aspolitika saytının açıqlamasında bildirib. Bənövşə Mustafayeva bildirib ki, məsələ ilə bağlı Ədliyyə Nazirliyinin penitensiar xidmətinə aidiyyatı şəxslərə müraciət ediblər. Stat, əvvəlcə dedilər ki, darıxmayın, buraxılacaq. Ancaq sonradan məlum oldu ki, onun yerinə adı və soyadı eyni olan başqa birini prezidentin əfv etdiklərinin siyasına salaraq buraxıblar. Əfvə düşmədiyi halda oğlunun əvəzinə buraxılan şəxs Elvin Habiloğlu Mahmudovdur. O 1992-ci il doğumludur. Mənim oğlum isə 1982. Sərəncamda da göstərilir ki, 1982-ci il təvəllüdlü Elvin Bəxtiyaroğlu Mahmudov, yəni əfvə düşən mənim oğlumdur. Saxtakarlıqla başqasını buraxıblar. Əfv komissiyasından isə bildirilir ki, həmin məlumat heç bir rəsmi fakta istinad edilməməklə əsassızdır. Eyni zamanda qeyd olunur ki, əfv məsələləri komissiyasında məhkum Mahmudov Elvin Bəxtiyaroğlunun da əfv olunması ilə bağlı müraciətə baxılıb. Müəyyən edilib ki, Elvin Bəxtiyaroğlu Mahmudovun cəza çəkdiyi 13 saylı cəza çəkmə müəssisəsində 2016-cı il oktyabrın 8-də məhkumların qarşılıqlı olaraq bir-birlərinə xəsarət yetirmələri faktına görə cinayət işi başlanılıb. Həmin cinayət işinin istintaqı ilə bağlı Elvin Bəxtiyaroğlu Mahmudov və bəzi məhkumlar məhkəmə qərarına əsasən cəza çəkmə müəssisəsindən istintaq təcridxanasına keçirilib. Hazırda istintaq davam etdirilir. Qeyd olunan səbəbdən komissiya tərəfindən əlavə yoxlamanın aparılması zərurət yarandığından məhkum Mahmudov Elvin Bəxtiyaroğlu barəsində müraciətə baxılması təxirə salınıb deyə əfv komissiyasından bildirilib.